Salam. Bu rəqəmləri yadınızda saxlayın. 1, 7, 31, 13, 15. Yox, biz heç də hansısa lato oyununda torbadan çıxan daşların nömrələrini sadalamırıq. Bu rəqəmlər Rüstəm İbrahimbəyov adlı bir siyasət lotçunun Bakıya dönəcəyi ilə bağlı söylədiyi tarixlərin nömrələridir. Sonuncu dəfə Rüstəm Əli Kərimliyə and içib İsa Qəmbərə sən ol vurub demişdi ki, bəs avqustun 15-i Tosunu Bakıya gələcək. Amma bu dəfə də gələsi olmadı. Düzünü desəm, mənim artıq bu Rüstəm İbrahimbəyova yazığım gəlməyə başlayıb. Bu adam elə lap əvvəldən də dəfələrlə söyləmişdi ki, ay kişilər, bəs namizəd filan olmaq istəmirəm. Amma müxalifət cəbhəsində qurd təki ağız-ağıza yatan mehriban düşmənlər bu qoca kişidən əl çəkmədilər ki, bəs xeyri yoxdur. Biz səni sevəcəyik, sən sevməsən də. İndi Rüstəm bəy bunlara nə qədər mədəni şəkildə başa salır ki, ay kişilər əl çəkin, bunlar ondan əl çəkmir ki, əl çəkmir. İndi müxalifət qəzetləri özləri də yazır ki, bəs bir həftədir ki, bu Rüstəm nə görsənmir, nə də ki, telefonlara cavab vermir. Heç Milli Şurada olan xanımlar və cənablardan belə onu gördüm deyəni yoxdur. Bu arada məlum olub ki, sən demə Rüstəm müəllim Milli Şuradan küsübmüş ki, onlar yaxşı işləmirlər və onu da yaxşı təbliğ eləmirlərmiş. Şura daxilində ara qaçı məzhəb itib. Hərə öz sədrini, öz şefini, öz patronunu namizəd kimi irəli sürür. Bəs görəsən zarı olan bir vaxtda xalq içərisində olmayan, milli ruhla maraqlanmayan, heç sualları telefonla cavablandırmağa da vaxt tapa bilməyən namizəd dövləti idarə etməyə vaxt tapacaqmı? Siyasi fəaliyyətdən kənar, siyasi leksikona malik olmayan İbrahimbəyov bəlkə də siyasi fikir mübadiləsi aparmaq qabiliyyətinə malik olmadığı üçün bu suallardan qaçır. Bəs bu qaçış nə vaxta kimi davam edəcək? Əgər bu məsuliyyəti daşıya bilmirsə, nə üçün namizəd kimi irəli sürülən zaman bu təklifi rədd etmədi? Bu dəfə İbrahimbəyovun filmi bir qədər qarışıq və fantastik olacaq deyəsən. Maraqlısı da odur ki, bu filmdə İbrahimbəyov özü də aktyor qismində çıxış edir. Rejissor isə milli birliyə xələl gətirməyə çalışan, ölkədaxili ictimai-siyasi sabitliyi pozmağa cəhd edən bir qrup antimilli, antidemokratik və düşmən qüvvələrdir. Və bu gedişlə Milli Şura qeyri-adi fəaliyyət planları ilə nəinki lazım olan milli dəstəyi toplaya bilməyəcək, həmçinin seçkilərə qədər mövcudluğunu belə sual altında qoyacaqdır. Vahid namizəd demokratik birlikdən danışan Şura heç müxalifət blokun birliyinə də nail ola bilmədi. Seçkilərə az bir vaxt qalmış Vahid namizədin seçilməsi məsələsində mövcud boşluq özünü doğrultdu. Namizəd isə hələ də Rusiyadadır. Hadisələrlə bağlı nə bir mövqe sərgiləyir, nə də vətənə gəlir. Yəqin kino çəkilişi ilə məşğuldur. Yəqin deyəndə, sən demə Rüstəm müəllim həqiqətən də elə bu müddət ərzində bir film çəkib və indi də onun montajı ilə məşğul imiş. Müsahibə verməyə vaxtım yoxdur. Montajla məşğulam. Sonra zəng edin. Bu sözləri də Yeni Musavatın müxbirinə müxalifətin vahid namizədi olan Rüstəm İbrahimbəyov deyib. Seçkiyə ay yarım vaxt qalıb. Adam film montaj eləyir. Buradakılar da gözlərini döyə-döyə durub onun yolunu gözləyirlər. Bu vur-havur çatlasındasa İbrahimbəyov miting təyin eləyib və tərəfdarlarını da mitingə çağırıb. Yox canım, özü gəlməyəcək. O film montaj eləməklə daha vacib işlərlə məşğuldur. İndi cəmaat da qalıb məəttəl ki, mitingə getsin ya yox. Digər tərəfdən də getsə niyə getsin, nə desin, nə qışqırsın. Axı vahid namizəd yoxdur. Yalnız namizədliyə namizədlər var ki, onların da sayıb bilinmir. Miting isə Milli Şuranın ümid bəslədiyi yeganə çıxış yoludur. Görəsən miting zamanı qeyri-adi nə hadisə baş verəcək ki, quru şüarlar, pafoslu çıxışlarla mitingdə dırnaqarası yeniliklərə imza atacaqlarına inanan şura üzvləri mitingdə iştirak edəcək şəxslərin sayından nə dərəcədə xəbərdardılar. Hökumətin miting icazəsi iqtidarın şəffaf, ədalətli seçkilər keçirməsinə nail olmaq istəyini isbatı idi. Lakin müxalif blokun ultimatum şəklində keçirəcəyi bu miting əvvəlki mitinglərdən heç nə ilə fərqlənməyəcək. Vahid namizədin, vahid fəaliyyət proqramının olmadığı halda vahid mitingdən necə söhbət gedə bilər? İbrahimbəyovun bir həftəlik pauzasının isə mitingin keçirilməsinə az bir müddət qalmış elan olunması Şura daxili xaosun, daxili çəkişmələrin kulminasiya nöqtəsi oldu. Bununla Şura özü də bilmədən məğlubiyyəti ilə razılaşdı. Miting isə əldə kozır kimi saxlanılır. Lakin Şuranın varlığı belə sual altındadırsa, mitingin hədələyici təsirinə, xülyaları reallaşacağına necə inanmaq olar? Bir sözlə desək,
xaricdə oturub cəmaata qorxmayan mitinqə gedin deyənlərin biri də artdı. Necə deyərlər, qorxaq namizəd az idi, biri də gəmi ilə Həştərxandan gəldi. Statın sonu.